polislərdə maddiyə ki 18 yaşını keçibsən, hətta buğuna çatıbsan deyir. Sən git Qarabağa keçdi. Kanalımıza müraciət edən Tovuz rayon sakini Məqsəd Abbasov bildirir ki, çətin vəziyyətdə yaşayır. Günahımız çalışsa da, səhəti ilə əlaqədar hər gün işə gedə bilmir. Evi olmadığına görə kirayədə yaşayır. Vətəndaş bununla bağlı icra hakimiyyətinə müraciət etdiyini, lakin ona ev tikməsi üçün torpaq sahəsi verilmədiyini qeyd edir. Torpaq vermirlər mənə, torpaq verən yoxdur. Nə qədər ərzə də yazmışam, baxın, şikayətimə baxan yoxdur. İcra başçısı maddəyə pulsuz torpaq Qarabağdadır. Bələdiyyə İlham müəllim deyir ki, Qarşanıqdadır pulsuz torpaq, birin kiyə. Məhəmməd müəllim, icra başçısı, o da deyir, Qarabağdadır pulsuz torpaq. Mən deyir, heç kimdən qorxmuram. Hələ şikayət edirsən, elə deyir. Yanıma torpaq yoxdur, baxın, mənim qaldığım yerə, kirəyə. 100 manata qalınam ayda. Dövlət sosial alam 130 manat. Aldığım 100 manat kirəyə gedir, 30 manatdan gən dolan indi. Özüm xəstə adamam. Gün olmadı işləyirəm. Bir gün gedirəm, 10 gün olmur, heç 5 gün olmur. Qalmışam beləcə. Mənim qaldığım ev burası. Bax, bax, tox yer. Bax, bircə, beçcə, ikicə bağ zərzər olsa bu dam uçarsınız. Bax, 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 tox yerdir. Zamkan elədi, qutardı, yandı, hamı içində yanacaq Allah haqqı. Yani, burada su boş qaldı. Su yox, heç nəyim yoxdur. Qalmışam kirələrdə, 14 ildir mən kirələrdəyə. Hava, torpaq istəyirəm, deyirlər belə. Qarabağdadır, Qarşanıqdadır. Ondan başqa heç nə işitməmişəm. Günə-gündə, öyəsi çıxardır. 5 aydır mən kirənin pulunu verən bilərəm, öyəsi çıxardır mənə. Xaric edirəm, köməkdə arıq edir. Baxın, görülmüş qandivi, bax, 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 zamkan elədi, qutardı, kaprondu, hər şey. Bax. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona torpaq sahəsi verilməsi üçün yardım edilməsini xaiş edir. Cənab prezidentdən xaiş edirəm ki, mənə köməkdə arıq eləsin, məhləb verməyə. Bir də damımı dikilməyinə, Mehriban xanıma xaric edirəm, nə olar, köməkdə arıq eləyim mən.